Bu ədalətsizlik, o haqsızlıq heç vaxt bizim yadımızdan çıxmaz. Təsəvvür eləyin ki, necə ola bilər? İnsan bilmir ki, əzizi dünyasını dəyişib, onu bilmirsən, harada axtarasan. Hara zəng vurursan, Kürdəxan dil bizə gəlməyib, apellyasiya məhkəməsinə gedirik, elə də rahatça deyirlər ki, hə, öldü, öldü apardıq, atdıq xəstəxanaya. Biz baxanda onun cəsədinə, yəni nəşinə baxanda gördük ki, mən yəni orada inanın ki, biz özümüz də belə təəccübləndik ki, bu insanın sinəsini yarıblar, yarıblar da. Bilirik ki, insanı sinədən yarırlar. Amma başını da yarmışdılar. Başını niyə yarmışdılar bilmədik. Dəfn günü belə polislər ətrafı mühasirəyə almışdılar. Yəni dəhşətli bir hadisə idi. Yəni bilirsiniz ki, bilirsiniz necə? Təsəvvür edin ki, 7 mərasiminə yoldan gələnləri artıq tutdular. Bu bir il ərzində həqiqətən də bizim üçün çox çətin günlər yaşandı. Bu bir il ərzində ailə daxili yaşantılarımız, bizə göstərilən təzyiqlər həqiqətən də həm də çox çətindir, çətin oldu. Bir an belə ola bilməz ki, o an bizim yadımızdan çıxsın. Yəni o ədalətsizlik, o haqsızlıq heç vaxt bizim yadımızdan çıxmaz. İllər belə ötsə də, əksinə bəzən deyirlər ki, getdikcə yara köz bağlayar. Əksinə bizim yaramız daha da elə bil ki, təzələnir hər dəfə. Haqsızlıqlar bitmir. Ölkəmizdə gedən haqsızlıqlar, dindarlara qarşı, şiyələrə qarşı olan təzyiqlər bitmir. Bu yara necə köz bağlaya bilər? Məhkəmədən bir gün qabaq, mən hər dəfə qeyd edirəm, yəni bu insanı biz gördük, insan çox, yəni inanırsınız necə rahat idi, necə sağlam görünürdü, hər şey qaydasındaydı. Yəni, hər bir şey ağlıma gələrdi o anda mənim. İnanmazdım ki, düz deyə bizim əlimizdə deyil, deyir, o ölüm gözlə qaş arasındadır. Amma, valla, məhz o günü, məhkəmə günü bu hamısını belə təəccübləndirdi ki, bu cür insan gəlmişdi məhkəməyə gülə-gülə. Görün, onu nə həddə gətirdilər ki, elə ruhiyyədə gəlib məhkəməyə ki, vəkillər dedi ki, elə ruhiyyədə idi, elə üzü gülürdü bu insanın, elə rahat idi. Sadəcə olaraq orada yenə də yalancı, böhtan, şər böhtan bu insanı qıcıqlandırıb, o qədər hisslənib, o qədər əsəbləşib ki, artıq əsəbindən belə bilməyib də. Yəni, bu insan kimə desin sözünü? O anda heç su da içməyib, su da verilmir. O anda ürəyi sıxılıb. Bir anda deyib ki, ürəyim sıxıldı. O anda da ürək orada da. Məhkəmə zalında da dünyasını dəyişib. Yəni, heç oradan təcridxanaya getməyib. Hökmə Kürdəxanaya getməyib o. Hə, yəni, oraya çatmayıb, çünki biz heç bilmədik onu harada axtaraq. Zəng gəlib sadəcə evə, zəng gəlib mən anama ki, bəs gəlin meydə aparın. Respublika xəstəxanasında ora morqa qoymuşdular, gəlin oradan aparın. Artıq gün axşam saat 5-6 arasında bizə bunu deyiblər. Biz məhkəmədən bəli, heç evə gəlib çatmamışam, yəni elə gəlir, bizə bu xəbər gəlir, çatır. Biz də bilmirik ki, təsəvvür eləyin ki, necə ola bilər? İnsan bilmir ki, əzizi dünyasını dəyişib, onu bilmirsən, harada axtarasan. Hara zəng vurursan, Kürdəxan dil bizə gəlməyib, apellyasiya məhkəməsinə gedirik, elə də rahatça deyirlər ki, hə, öldü. Öldü, apardıq, atdıq xəstəxanaya. Biz onu elə təhvil aldıq alanda da ki, inanırsınız güclə. Bizi buraxmırdılar, heç
cəsədi bizə göstərmirdilər, yəni istəmirdilər göstərsinlər. Deyirdim ki, mən dedim ki, yox da mən buradan ayrıla bilmərəm, mən görməliyəm. Heç olmasa siz bu video yox ola bilməz, biz göstərə bilmərik. Bu elə gör bir yerdən gəlib ki, elə bil ki, elə bir yerdən göndəriblər. Nə olsun ki bəyəm? Yəni onu göstərmək istəmirdilər. Biz təkid elədik. Qızı da məndə deyir, biz onu görməsən mən buradan gedən deyiləm. Hətta bizə evə vermək də istəmirdilər. İstəyirlər aparsın elə yuzusunlar oradan. Məscidə aparıb məsciddən dəfn eləsinlər. Biz dedik, yox da biz buna razı ola bilmərik. Bizə yenə də razılıq vermədilər. Axır vəkilimiz sağ olsun. Vəkilimiz danışdı, orada getdi söhbət elədi ki, bu başa düşmürəm, bu insan artıq ölüb, dünyasını dəyişib. Bu nəyəcək ki, bunu siz belə hərəkət edirsiniz. Bu bir gecə çomsa öz evində gəlsin, qalsın. Biz baxanda onun cəsədinə, yəni nəşinə baxanda gördük ki, mən yəni orada inanın ki, biz özümüz də belə təəccübləndik ki, bu insanın sinəsini yarıblar, yarıblar da. Bilirik ki, insanı sinədən yarırlar. Amma başını da yarmışdılar. Başını niyə yarmışdılar bilmədik. İnsanın dəfnində üç mərasimlərdə insan dostu, tanışı, qohumu yaxını olar. Adət ənənəmizdir bu bizim. Buna görə də kimisə qapısını bağlamaq, kimisə bu özü də bir bilirsiniz ki, belə gülünc vəziyyətə gəldi, çıxdı. Dəfn günü belə polislər ətrafı mühasirəyə almışdılar. Çox da deyə bilərlər ki, biz dindar ölkəyik, biz dindarıq, müsəlmanıq, amma müsəlmançılıqdan əsər əlamət görmürəm bu ölkədə ki, əgər bu günləri Hüseynçilərə, Şiyəyə, namaz əhlinə zülm olunursa. Yəni burada nə ola bilərdi ki? Yəni cəmaət bir-birinə dəst toyda oynayarlar, yenə deyərlər, mahnı oxuyarlar. Yastadakı mərsiyə deyərlər. Mərsiyələr hətta bunları qıcıqlandırırdı. Yəni dəhşətli bir hadisə idi. Yəni bilirsiniz ki, bilirsiniz necə? Təsəvvür edin ki, 7 mərasiminə yoldan gələnləri artıq tutdular. Qapısından çıxan çıxanı yəni tutmuşlar, çox adam tutuldu. Və kütləvi həbslər başladı. Hamısı da narkotik ittihamı ilə həbs olunur. Mən başa düşmürəm, bu İslamda mən bilmirəm, namazı qılanların hamısı narkotiklə namaz qılırlar, mən bilmirəm. Ciblərində narkotik qoyub namaz qılırlar. Bilirsiniz, gülünc vəziyyətdir. Bu özümüzə, biz hara baxsaq bu gülməlidir. Bütün ölkələrin yanında üz qarasıdır. Bu ki, insan da 1000 nəfərdən artıq insan həbs olunub. Elə insanlar ki, heç siqareti belə çəkməyən insanlar, yəni təmiz dürüst insanlar narkotik ittihamı nə həbs olunub. Heç bilmirlər narkotik rəngi nə rəngdədir bu insanlar. Belə nə bilim, valla. Biz hara gedirik? Bununla hara gedib çıxırıq? O özü də dəfələrlə məhkəmədə dedi ki, mənə 25 il verin, amma öz adımla tutun məni, kişi kimi tutun məni. Yəni o qədər belə mundar, cılız bir şeylərlə bizi ittiham elədilər ki, onu təsir eləyirdi, çox təsir eləyirdi bunlar. O da gətirdi, çıxartdı onu ölümünə ki, səbirsizdən ürəyi partladı axır onun. Bu ölkədə hər kəs özəlləşib elə bil. Bu ölkədə heç bir kəsin nəsəsə bir söz deməyə haqqı, söz ixtiyarı var, söz haqqı var. Burada bilirsiniz ki, nədir? Kimsə nəsə haqqını demək üçün, ya gəlir haqqı demək üçün, ya sözvi demək üçün, ya gəlir kimisə oğlu olasan, qızı olasan, kimsə vurub öldürəsən, üstündən keçəsən. Yəni, o insana heç bir cəza da tətbiq olunmur bu ölkədə. Amma hansı insanı günahsız yerə cəzalandırırlar və onu özəlləşdirirlər ki, o bizə aiddir. Nə istəsək onu eləyə bilərik. Döyə də bilərik, türmədə söyə də bilərik o insanı. O insanı cibinə narkotik də qoya bilərik, istəsək. Haradasın, necə istəsək onu yazdırıb, qorxudub, ailəsi ilə də yəni, təhdid edib. Hər bir şey, o qədər belə insan utanır danışmağa. O qədər bütün məhbusları ailələri ilə qorxudub, təhdid ediblər. Hamısının boynuna narkotik qoyublar. Yəni, bu biz Azərbaycanda budur. İkinci müharibədə də hər dəfə də ağlayırdı şəhid gələndə. Deyirdi, balalarımız gəlir, mən pis oluram. Sakit oldu. Deyirdi, yox, mən bizim ölüm, bu bizim müharibəmiz idi. Biz bunu davam elətdirməliydik, biz ölməliydik. Niyə görə körpə balalar dünyasını dəyişir? Mənim özümlə gedmişdi iki dəfə. Getdi, yazıldı. Orada dedilər ki, yox da, hələ sənin yaşına, yəni bu yaş həddini aparmırlar, hələ uşaqlar gedir. Kiçik, yəni 18 yaşından yaşlılar gedir. Bir də kimin ki hər bir də yəni oran biri sizə zabitdir, nəbə belə. Hə, onlar gedirlər. Yəni onu aparmadılar. Neçə dəfə getdi, müraciət elədi. Dedi mən bilmirəm də mən necə eləyim ki? Mən necə eləyim vətənim üçün ölüm, dünyamı canımı verim vətən yolunda.